akşamı seyredin. Çok güzel görünürsen buyur söz senden salamla tamaşaçlar eşidir iken. Akşamı seyir. Herkes salamlayıram tamaşaçlarımızı. Nesifler iyisini. Zeynep sen de bugün çok güzelsin. Üzümü tuturum tamaşaçılara. Ben hele ki öndeyim. Buna karşı edeyim. Arkayın olmayın. Mənə dəstək olun. Bütün Bakılıları üzümü tuturam. Dəstək olun. Bütün Azərbaycanlının ümumiyyətli dəstəyi göstərəm. Elə eləyin ki, mən bu yarışmanı tərk edəm. Biz de sana uğurlar arzu edirik Günel. Mən Günel'in duet ortağını açıqlamaq istəmirəm. Bu sürpriz olarak kalsın. Günel duet olarak sözleri Pənah Rüstəmə, musiqisi Eldar Mansurova ait olan Qara Gözlərinə Doyunca Baxım adlı mahnı ifa edəcək. Siz de Günel'i səsləri dəstələmək istəyirsinizsə, təbii ki, nar nömrələrindən bir səs üçün 30-69-a, 10 səs üçün 30-89-a boş SMS-lərinizi göndərin. Eləcə və şəhər nömrələrindən 107-ni yığaraq 10 söyləyib Günel'e istənilən qədər səs göndərə bilərsiniz. Teşekkür ederiz Alina. Böylelikle 10 nömrəli iştirakçımız Günel Şabanova bugün duet ifa edecek. Ama kiminle ifa edecek? Gelin birlikte izleyelim. Onları bir daha öpmeyeceğim. Bravo. Oh,
Alkışlar. 10 nömrəli iştirakçı Güney Şabanova ve emektar artist Ekber Elizade. Teşekkürler. Ve aziz tamaşaçılar, onu da ilave etmek istedim. Çok kısa bir vakit istedim. Ekber'in bugün kızının 5 yaşı tamam olur. Ekber, tebrik ederim. Teşekkürler. Allah anılar sana büyütsün. Hoşbeft olsun. Allah mutlu olmalı. Sağlıklı beni. Tebrik ederim Fatih beni. Teşekkürler. Ve Güney'in üres özelliğine buyursun. Ekber, ilk önce sen çok teşekkür ederim. Beni ifadeliğine göre çok sağ ol. Ve üzümü tuturan bütün Azerbaycan halkına destek gözlerim. Beni desteğinin. Ve Güney'in SMS nömrələrini hatırladıram size. 10 yazıb 1 səs için 30-61'ə, 10 səs için 10 yazıb 30-81'ə səslərinizi göndərin. Eləcə də 107 nömrələrindən istədiyiniz qədər Güney'i dəstəkləyə bilərsiniz. Mən də öz tərəfdaşlarımdan, məni sevənlərdən Güney'i dəstək istəyirəm. Oo, çox gözəl və birazdan müsibəriyyətimizə söz verəcəyik. Belə ki, dinləsinlər. Yenidən sözü veririk Zarina'ya görək növbəti.